Salam dostlar, hoş gördük her birinizi. Dostlar bugün demek o gün yığdım albaldan mürekkep kompot hazırladım. Qalın hissəsi dəyməmişdi. Demek qalanını hamısını yığdım. Bugün demek bu turş albaldan hazırlayıram. Qış için turşusunu. Bir de yeni tumlarını çıxarıb necə qışa sveji saxlamaq lazımdır. Yani qışdaki demek topların arasına ve yaxud kompot hazırlamak için onu sizinle paylaşacağım. Yine dostlar bugün bir tane tort sakazım var siparişim. Demek tortumuz əskər balamız üçündür. Bir əskər balamız hərbi xidmətə yola salınır. Onun şənliyidir. Onun için bazısı bir tort hazırlatdırır. Tortumuz əskər paltarı formasındadır. İnşallah ki beğenirsiniz. Bir de çay süfrəsi üçün milli mətbəximizin yenə keçmişin bir şeyniyyatı, şəkər çörəyi hazırlayacağım. İnşallah ki bugün hamısını çatdıracağım. Dostlar yine yağış başladı. Demek neçə gündür ki biz tərəfdə Şəmkirdə həssiz yağışlar, külək var, sel var. Yağış gücləndi. Yine həyata keçək. Bakalım. Dostlar demek albal turşusunu hazırlayıram. Bu necə olur? Sadece təmiz yuduq, dolduruq belə bankaya. Üzerine 1 litrelik bankaya. Üzerine tökürük 1 dolu xörək kaşığı duz. Eynən alçıda kepiririk. Qaynar suyu töküb, çay kaşığını da yine usuz töküb, ağzını möhkəm bağlayıb pişiririk. Demek turşu için olanı bakın böyle doldurdum. Suyumuz qaynasın, suyunu tökək. Hansı ki deyirəm ki, bakın belə indi necə belə təbiidir. Qışda da elə təbii olması üçün bunları şirniyyata istifadə edirik. Sadə yemək üçün tumlarını çıxartdıq, dolduruq bankaya. Dostlar belə 1 kilo bankaya doldururam. Öz suyu çıxır. Yanımına su tökməyəcəm. 1 stəkan şəkər tozu töküb, biraz qazana qoyuruq, biraz qaynayır. Bir 10-15 dəqiqə. Həmən dəqiqə ağzını bağlayacağım. Ona görə öz suyunu da bax belə basa-basa yığıram. Şəkər tozunu tökək. Birincinin demek üstünden töktüm. Eybi yok. Onsa qaynayıb birbirine qarışacaq. İndi bu ikinci yığdığıma ara-ara gilasdan demek şeker tozundan tökək ki tam dadını alsın. Bismillah.
Dostlar, gilasımızdan artıq qaldı. Demək, artıq qalandı yenə kompot eləyirəm. Dostlar, indi də şirniyyatımla demək tortumu hazırlayayım. Birinci şeker çörəyimizi hazırlayaq. Sonra tortumuza keçək. Demək, tortumuzun da dostlar biskvitini artıq vaxt aparmasın, paylaşmıram. Bir-iki video bundan qabaq hazırlamağını göstərmişdim iç görüntüsündə. Eyni qaydadadır, sadəcə üzü əskər formasıdır. Yəni əskər paltarının formasındadır. İndi inşallah ki başlayaq, çatdıraq. Demək, şeker çörəyi üçün də bizə nə lazımdır? Birinci 400 qram unu əliyirik. Ələmişəm bunu, amma yenə ikinci dəfə əliyirəm. Unumuzu qoyduq bir kənara. İndi bizə lazımdır 200 qram ev temperaturunda yumuşadılmış kərə yağı. Bilirik ki, bu şeker çörəyi milli mətbəximizin çox qədimi bir şirniyyatıdır. Mütləq kərə yağından istifadə etmək lazımdır. Şimdi bir çimdik də duz atıram. Demək, mən sizə bu şeker çörəyinin əsl orijinal reseptini paylaşıram. Lap qədimindən necə hazırlanır, o resepti paylaşıram. İndi qabartma tozu tökürlər, ancaq çox qədimdən necə hazırlanırdı? Quru maya ilə, demək 200 qram yağa, yarım çay qaşığı uzunda duz, yarım çay qaşığı da quru maya tökürük. Bir ədəd də vanilin tökürük. Demək, bunları mikserlə ağırana qədər yaxşıca qarışdırırıq. Demək, yağımız biraz qarışandan sonra bura əlavə edirəm 2 dənə yumurtanın ağını. Bir də bura əlavə edirəm 300 qram pudra şəkəri. Yenə bu qarışımımızı mikserlə tam ağırana qədər qarışdıraq. Dostlar, qarışımımız hazırdır. İndi 400 qram una əlavə eləyək. Xəmirimizi yoğuraq.
Dostlar, xəmirimiz hazırdır. Çox gözəl köyrək xəmiri olur. Elə əldəcə xəmir ovuntulu olur. Ancaq forma verəndə qalır. Necə forma versək qalır. Üzərini örtək, biraz qoyaq. Xəmir dinlənsin. Sobamızda yandıraq, isinsin. Dostlar, forması da zövqdən asılıdır, yəni böyük kiçikliyi. Nə boyda istəsəz o boyda. Təxmini demək olar ki 75-80 qram olmalıdır əslində. İndi mən də gözə yarı edirəm. Forma verdikdən sonra belə bir alətimiz var. Bu şəkər xəmiri üçündür. Bax, bununla belə arasından dəriyək. Əgər bu sizdə yoxdursa, əlinizlə də belə edə bilərsiniz və yaxud elə bir yumru başlığı olan nə iləsə eləmək olar. Şimdi bir dənə yumurtanın sarısını sıxma torbaya tökürəm. Əlimlə burada əzişdirirəm. Bir az uzunu kəsək. Bu dəri açdığım aralara yumurta sarısından tökürəm. Demek dostlar, bir porsiyadan 16 dənə şəkər çörəyi alındı. Sobamız da istedi. 150-160 dərəcədə təxmin 10-15 dəqiqə bişir. Biskvitlərimiz də hazırdır. Şəkər çörəyimiz də çox gözəl alındı. Şəkər çörəyimiz. Demek bir porsiyanı mən sizə göstərdim. Baxdım, uşaqlar çox sevdi. Yenidən bir porsiyada hazırladım. Demek 2 porsiya şəkər çörəyi hazırlamışam. Dadına da baxsınlar. Biskvitlərim də hərəsi 7 yumurtadandır. Çox da gözəl biskvitlər alınıb. Yenə hərəsini 2-3 hissəyə bölüb tam soysun, kremləyik. Dostlar, demek tortumuzu bəzəyirik. Biskvitləri bişirdik, kremlədim, qoymuşam soyuducuya. Donsun ki, üzünə şəkər xəmirini salaq. Baxın, belə də ayrı rənglər götürmüşəm. Hansı ki, əskər paltarı bir rəngi olmur da, rəhbərəngi olur. Demək, bunun üzərinə buradakı rənglərdən qatacağım ki, belə qarışıq əskər paltarına oxşasın. Şəkər xəmirimiz açıq yaşıl idi. Bu əskər forması olan bir
elə bu rəngdə, yəni yaşıllar satılmır. Demək, yaşıl rəngə biraz qara rəng şəkər xəmiri qatdım. Baxın, belə tündləşdi. İndi bunu biraz böyüdək açaq. Şəkər xəmirini də yalnız bizə nişasta ilə açmaq olur. Dostlar, biraz şəkər xəmirini böyütdükdən sonra, hansı ki bu dilim hərəsindən bir rəng şəkər xəmirləri götürmüşəm. Bunlardan az-az yumurlayıb, hər belə uzun formalar eləyib, böyük şəkər xəmirinin üzərinə basırıq. Sonra bütün şəkər xəmirini az-az yerləşdirdim. İndi üstündən möhkəm yayıb yekələndiririk. Tortumuzun ölçüsü boyda. Çox gözəl, şirin görünür. Eynən əskər formasına oxşadı yəqin ki. Tortumuzun da hündürlüyü bu qədərdir. Yaxşı olar ki, şəkər xəmirindən işləyəndə, tort hazırlayanda xəmiri, biskviti 5-6 saat soyucuda saxlayasınız ki, kremi salanda, yəni altında boyanmayan sürüşməsin. Ya Allah! Qırağından qalanı da qatışdırmırıq. Səliqəli götürürük ki, cib hissəsini, düyməsini, kantını düzəldək. Bu da rubaşkanın varışını. İndi bundan demək köynəyin yaxalığını kəsirəm. İndi də bir dənə uzun lent kəsməliyəm. Dostlar, demək, hansı ki, düymənin alt hissəsindəki olan kantı var, o başqa hissəni kəsməliyəm. İndi düymələri kəsirəm. Düymələr də tort uzunluqlarından kəsib. Bunu bir dəfə sizə göstərmişəm. İndi bunu çöplə də
düymə yeri açacağım. İlgək yeri. Belə düymələr düzüm. Belə bir alətlə dostlar, düyməyə ilgək də açdım. Hamısını tam kəsək, sonra soyucudan çıxarıb bütün aksesuarlarını demək tortun üzerine yerleştireceğim. Demek bir tane alet var. Tikiş tiken deyirlər. Şeker xəmir üçün. Hal-hazırda ondan yoxumdur. İndi məcburam bax bundan bu köynəyin demək yaxalığını, hansı ki qıraqları tikiş olan işi bundan səliqəli eləyim. Demək indi köynəyin cib hissələrini kəsik hazırlayaq. Demək əskər köynəyinin ciblərini hazırlayıram. Cibləri də gözə yarı etdim. Sayda bir 4 günc, yəni tortun qırağından çıxan xəmirdən kəsdim. Cib formasında. Hansı ki cibin bu baş hissəsini bunu da kəsdim. İndi bunların hamısını jelatin və yaxud da aydı suyuna yapışdıracağım. Baxın belə bir forma olmalıdır. Şimdi bunların da yine qıraq hissələrini tikiş edəcəm ki, köynəyə oxşasın, cibə oxşasın. Baxın dostlar, bu formada. Yəni oxşadım indi bu. Eynən elə etdim tikişi. Əgər bu yoxsa adi zubatiska ilə çöplə də eləmək olar. Dostlar, indi aydı su ilə eləyirəm. Yəni bunu jelatinlə də yapışdırmaq olur. Fərq eləmir. Demək cibin bu hissəsində formasını kəsirəm ki, eynən cibə oxşasın. Dostlar, bütün demək aksesuarları hazırladım. Tort üçün lazım olanları. Bir tek qaldı bayrağımız. Bilirik ki, hərbi xidmətə yola düşəndə bütün əskərlərimiz, əskər balalarımız birinci bayrağı and içib gedirlər hərbi xidmətə. Allah bütün əskərləri qorusun. Allah üstündən geçsin bütün balaların. İçində də bu balanın. İndi bir dənə bayrağımızı da hazırlayayım ki, tortun üzərində mütləq əskər forması varsa bayraq olmalıdır. Hazırlayaq. Birinci yaşını kəsmişəm. İndi üçünü də eyni ölçüdə kəsim ki, ölçüləri eyni olsun.
Dostlar, ulduzumuzu da kəsdim. Səliqəli olması üçün uşaqların dəftərindən belə ulduz şəklini kəsdim. Hazır qoydum şəkər xəmiri üzərinə ki, səliqəli olsun. Dostlar, belə bir qəlbimiz var. Hası ki, silikondandır. Bunu da şəkər xəmiri üçündür. Fikirləşdim ki, tortun qıraq hissəsini bağlamaq üçün nə edim? Belə bir forma var. Hası ki, bu mənə elə gəlir ki, hərbi xidmətdə olan aksesuarlardan, oradakı silah sursatama, su qabında olan demək bəzəyəmi, nəyəsə, bax belə bunu oxşatdım. Bu sümbül işarə olan formasını. Yəni bu su qablarını oxşuyur. İstəyirəm bu formada hazırlayayım. Dostlar, tortumuzu çıxartdım. Artıq hər bir şey hazırdır. Sadəcə bəzəyirik. Birinci bu yaxalığı qoyuruq. Hazır ki, düyməni bunun üstə yerləşdirəcəm. Sadəcə hələ yerləşdirirəm. Sonra yenə su ilə yapışdıracağım. Dostlar, demək cibləri buraya yerləşdirdim. Bax, bayrağı da istəyirəm dış hissəsinə qoyam. Dostlar, bu kəsdiyim lenti də buraya yerləşdirdim. İndi burada yazacağım Əskər Nicat. Onu da ağ şəkər xəmirinə yazacağım. Birinci yapışdıraq. Dostlar, bu İngilis hərfindəki demək ə hərfi yoxdur. Ə hərfini mən G hərfindən hazırlayıram. Yəni tərsini çevirirəm. Ə hərfi eləyirəm. Ona görə biraz çətinlik çəkirəm. Dostlar, artıq tortumu yekunlaşdırdım, tamamladım. Nicat qardaşımız üçün hazırladığımız
əskər formasında geyimində olan bir tort. Bu tortumuz dostlar gedir Göranboy rayonuna. Buradan bütün Göranboydan olan izləyicilərimizi də salamlayıram. Hər birinə öz təşəkkürümü bildirirəm. Gözəl rəylərinə görə, like'larına görə, abunəliklərinə görə. Bunu pişirtdirən bacı Göranboydandır. Sadəcə Şəmkirdə olur. Qardaşı üçün hazırlatdırır. Biz də buradan təbrik edirik Nicət balanı. Sağ-salamat geçsin. Vətənin keşiyində vətəni qorusun. Sağ-salamat da ata-anasının üstə gəlsin. Amin inşallah. Allah şəhidlərimizə rəhmət etsin. Qazilərimizə can sağlığı versin. Allah bütün əskərlərimizi qorusun. Dostlar artıq gecdir. Saat 3'e qalıb. Gecəniz xeyrə qalsın. Növbəti videoda görüşənə qədər like'larınızı əsirgəməyin. Abunəliğinizi unutmayın.